Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə balıq ləvəngisi hazırlama qaydasını çəkib göstərmək istəyirəm. Bunun üçün biz ziyad balığı götürürük. Buna bir də kitüm də deyirlər. Məndə balığın kürüsü də vardır. Bir də balığın içərisinə xüsusi bir ot var ki, onu mən sizə çəkib göstərmək istəyirəm. Baxın, bunu da ləvəngiyə qatıb xüsusi dad verir bu otuna. İlk əvvəl ləvəngini hazırlamaq üçün 1 stəkan çəkilmiş qoz ləpəsini götürmüşəm və orta böyüklükdə soğanı ətçəkən maşından keçirdi, suyunu süzmüşəm və bura 1 çay qaşığı palçıq turşusu və 1 çay qaşığının ucunda isə qara istiot əlavə eləyəcəm. Duz əlavə eləməyəcəm ləvəngiyə, çünki palçıq turşusunun özü duzlu olur. Mən əvvəlcə otla kürünü ətçəkən maşından keçirdim. Beləliklə, ləvəngini hazırlamaq üçün dediyim kimi 1 stəkan qoz ləpəsi götürürük. 1 orta ölçülü çəkilmiş soğanı suyu atmaq üçün. Dediyim kimi həmin o balıq otundan maşından keçirdik. Bu ləvəngiyə xüsusi tam verir. 1 çay qaşığı qədərində palçıq turşusu və qara istiot 1 çay qaşığının üzerinde əlavə edirik. Ləvəngiyə bir qədər də ilıq su, 1 xörək qaşığı qədərində ilıq su əlavə edib qarışdırırıq. Bir qədər qarışdırdıqdan sonra maşından çəkdiyimiz kürünü də, balıq kürüsünü də əlavə edirik. Balıq ləvəngisi toyuq ləvəngisindən fərqli olur. Kimisi isə kürü olsa əgər kürünü qata bilər. Balıq otunun olması onu toyuq ləvəngisindən fərqləndirir. Ləvəngimiz hazırdır. İndi isə balığı duzlayıb turşlayacağıq. Bunun üçün bizə 1 çay qaşığı palçıq turşusu, 1 çay qaşığı qara istiot, 1 xörək qaşığı duz və 1 xörək qaşığı su. Əlavə edirik bu qarışığı, yaxşıca qarışdırırıq. Görüşü sıyıq halına gələndən sonra balığa çəkməyə başlayırıq. Həm üst tərəfdən, həm də iç tərəfdən və balığın qəlsəmələri olan hissəsinə də yaxşıca yedizləyirik. Balığı belə şəkildə haradasa 1-5-10 dəqiqə saxlayırıq ki, duz turşunu özünə çəksin. 10-15 dəqiqə keçəndən sonra balığın içini doldurmağa başlayırıq. İçdikdə ləvəngi dağılmasın deyə balığın qarnını iynə sapla tikirik. Əvvəlcədən sterilizə etmişəm iynəni spirtlə. Sapı keçirəndən sonra tikməyə başlayırıq. Gördünüz, mən sapı düyünləmədim. Həm arxa tərəfdən, həm də ön tərəfdən, yəni belə bir şəkildə qaldı ki, pişəndən sonra, yəni onu dartıb çıxartmaq bizə rahat olsun. Qalan ləvəngi ilə qəlsəmələrini, qulaq hissəsini də doldururuq. Balığı falqaya yerləşdirirəm və pişməyə başlayıram. Kim istəyirsə falqasız da pişirə bilər. Əgər falqasız pişirirsinizsə, onda 200 dərəcə Selsiyusdə alt-üst olmaqla 40 dəqiqəyə pişirə bilərsiniz. Mən fayqa ilə pişirdiyimə görə 250 dərəcə Selsiyusdə 40 dəqiqəyə pişirəcəm. Beləliklə, ləvəngi balığımız hazırdır. Siz də pişirin, afiyetlə yiyin. Nuş olsun, kanalıma abunə olmağı unutmayın.